Biz mənim atamın imzası var orada. Amma atam gəlib çəkməyib. Necə olur o? Kim bilir onu? Atamdan xəbərim var da xanım. Necə olur o? Dəmi. Niyə göstərmirsiniz? Özünüz qol çəkdiniz? Yaxşı yox. Mənim atamın imzası var, amma atam seçkidə iştirak etməyib. Keçin, yaxşı yolsun. Mənim atamda mənim adım üzərində yazdım, Əhmədov Sultan. Nəyiz Əhmədov Sultan? Bir orada yazıb, mən baxım da xanımı. Ay qız, əgər kim gündürsə baxım da. Elədirsə mən... Niyə siyahını hamısını doldurmamışam onda? Ay qız, öz yerinizə cavab verin. Gedin yaxşı yox. Yox, mənim atam ümumiyyətlə xəbəri yoxdur ki, atamla... Nasıl dəyər edə? Yaxşı, çəkirsən ki, sən çək, nə qədər istəyir ki, get çək. Mən baxmaq istəyir. O da səs verir, və salır. Mənim atam...